Azərbaycan cənubundakı ən böyük torpaq sahəsi olan ölkədir. Türkiyə, İran, Rusiya, Ermənistan və Gürcüstan ilə sərhəd qonşusu olan ölkə, şərqdə Xəzər dənizi boyu uzanan sahilə malikdir. Təxminən 9,5 milyon insanın yaşadığı Azərbaycan ərazisi 86,6 min kvadrat kilometrdir. Onun paytaxtı iqtisadi, siyasi, mədəni, elmi və daha çox cəhətdə Azərbaycanın ən mühüm mərkəzi hesab olunan Bakıdır. Tarixi keçmişi daş dövrünə qədər uzanan ölkə çox uzun bir tarixə malikdir və Azərbaycanda tarix boyu çoxsaylı dövlətlər qurulmuşdur. 1918-ci ildə Məmməd Əmin Rəsulzadənin rəhbərliyi ilə yaradılan Azərbaycan Xalq Cümhuriyyəti şərqdə ilk respublika kimi tanınır. Qırmızı Ordunun Azərbaycana girişi ilə Azərbaycan Xalq Cümhuriyyəti ləğv edilmiş 1920-ci il aprel 28-də Azərbaycan Sovet Sosialist Respublikası yaranmış və sonra Sovet İttifaqına qatılmışdır. 1991-ci ildə Sovet İttifaqının parçalanması ilə ölkə yenidən müstəqilliyini bərpa etdi. Bir müddət sonra Qarabağ müharibəsi dövründə Ermənistan Dağlıq Qarabağ bölgəsini və onun ətrafındakı 7 rayonu işğal edərək Azərbaycan torpaqlarının 20%-ni zəbt etmişdir. Bölgənin tarixi keçmişi Azərbaycanın tarixi və turistik yerlərə malik olmasında böyük əhəmiyyət kəsb etmişdir. Hər il 100 minlərlə turist qəbul edən Azərbaycanın gəziləcək, görüləcək yerlərini gəlin birlikdə seyr edək. Üçüncü və 16-cı əsrlər arasında tikilmiş bu möhtəşəm saray Bakının tarixi yerləri ilə məşhur olan İçəri şəhərdə yerləşir. Birinci Xəlilullahın dövründə yaradılan bina, saray məscidi, hamam və saray alimi Seyid Yahya Bakuvi türbəsindən ibarət möhtəşəm bir saray kompleksidir. Şirvanşahlar sarayı 2000-ci ildə UNESCO-nun dünya mirası siyahısına daxil olmuşdur. Ölkədəki memarlıq əsərlərinin ən tanınmışı, hətta incisi qəbul edilən Şirvanşahlar Sarayı 1964-cü ildən müzey olaraq fəaliyyət göstərir və Bakının qala divarlarının içərisində möhtəşəm görkəmi ilə göz qamaşdırır. Bakının ən qiymətli simvollarından biri kimi tanınan möhtəşəm qala Abşeron yarımadasının ən görkəmli strukturudur. Qız qalası paytaxtın tarixi bölgəsi olan İçəri şəhərdə yerləşir. Məsud İbn Davudun hazırladığı qalanın hündürlüyü 28 metr, divarların qalınlığı isə 5 metrdir. Tarixi və tikinti məqsədi ilə əlaqədar olaraq qız qalası haqqında müxtəlif rəvayətlər irəli sürülmüşdür. Ekspertlər bu qədim qalanın 3000 illik tarixə malik olduğunu iddia etsələr də, hələ də bu barədə tam dəqiq məlumat yoxdur. 2000-ci ildə Şirvanşahlar Sarayı ilə birlikdə UNESCO-nun Dünya Mirasları siyahısına daxil edilmiş qız qalası Azərbaycanın görməli yerlərindən biridir. Bakının Səbail rayonunda yerləşən bu görkəmli məscid 1281-1282-ci illər arasında Şirvanşahlar dövlətinin hökmdarı 2. Fərruzad tərəfindən tikilmişdir. İki minarəsi olan məscid 1936-cı ildə Rusiyanın işğalı zamanı tamamilə məhv edildi. Məscid Bibiheybət adlanan bir rayonda 1997-ci ildə tikilmişdir. Azərbaycanın ən məşhur məscidlərindən biri olan Bibiheybət məscidi xeyriyyə qutusu ilə məşhurdur. Məscidə gələn vətəndaşlar açıq xeyriyyə qutusuna kömək edirlər. Burada yığılmış bu ehtiyacın sahibləri tərəfindən lazım qədər alınır. İslam coğrafiyasında ən mükəmməl yardımlaşma növlərindən birinə ev sahibliyi edən bu məscid
mütləq Azərbaycan səfərinizdə olmalıdır. İkincisində 1979-cu ildə başlanan televiziya qülləsi 1996-cı ildə başa çatdırılmış və istifadəyə verilmişdir. Bakının hər yerində müşahidə olunan möhtəşəm qüllə 210 metr hündürlükdə ölkənin ən yüksək tikilisi kimi tanınır. Sürətləndirilmiş liftlərlə çıxılan Bakı televiziya qülləsində lüks bir restoran xidmət verməkdədir. Burada şəhəri izləmək olduqca zövqlüdür. Möhtəşəm işıqlandırma sistemləri ilə təchiz edilmiş qüllə xüsusilə axşamlar gözəl hava yaradır. Bayraq Meydanı. Bakıda yerləşən Bayraq Meydanı 162 metrlik bayraq dirəyi ilə bu sahədə dünyanın ən böyüyü olaraq Guinness-in rəhbərliyi tərəfindən təsdiqləndi. Bayraq meydanında dağlanan Azərbaycan bayrağının eni 35 metr, uzunluğu isə 70 metrdir. 20.000 kvadrat metr ərazini əhatə edən Bayraq meydanı Azərbaycanlıların və Bakıya gələn turistlərin ən çox getdiyi yerlərdən biridir. Buradakı bayraq dirəyi ucaldığı andan dünyanın ən hündür dirəyi olma ünvanını 2011-ci ildə 165 metr hündürlüyü ilə Tacikistan'a verdi. Müzey özünə məxsus memarlıq üslubuna görə diqqət çəkir və orta əsrlərdən indiyədək Azərbaycan mədəniyyətini əks etdirən 6000-dən çox toxunuşa ev sahibliyi edən bu müzey bu sahədə dünyanın ən əvvəl qurulan və ən böyük müzeyidir. Müxtəlif motivlərlə və naxışlarla tam mədəniyyət aynası olan gözəl Azərbaycan xalçalarını görmək üçün bu müzeyi ziyarət edən turistlərin sayı olduqca çoxdur. Qobustan qayalarının yerləşdiyi sahə 3096 hektarlıq böyük bir ərazini əhatə edir. 1966-cı ildə Bakıdan 56 kilometrlik məsafədə yerləşən tarixi məkan dövlət tərəfindən qorunma altına alınmışdır. Burada Mezolit dövrünə aid abidələr mövcuddur. Bölgədəki qayaların üzərindəki insan və heyvan şəkilləri bunu göstərir ki, bu ərazilərdə ta qədimdən insanlar məskunlaşmışdır. İnsan tarixinin ən qədim yaşayış məntəqələrindən biri olan bu ərazilər 2007-ci ildə UNESCO-nun Dünya Mirası siyahısına daxil edilmişdir və Qobustan qayaları Azərbaycanın ən tarixi və ən turistik yerlərindən biridir. Müasir dövrdə buraya gələn turistlərin sayı olduqca çoxdur. Ölkənin ilk milli parkı olan ərazi Xanlar və Gəncə şəhərləri arasında yerləşir. 2008-ci ildə milli park olaraq təyin olunan ərazi 12.755 hektar sahəni əhatə edir. Dəniz səviyyəsində 1000 metrdən başlayaraq 3060 metrə qədər yüksələn milli park möhtəşəm təbiət mənzərələrinə sahibdir. Məşhur Göygöl Gölü Milli Parkda yerləşir. Göl balıq növlərindən çox zəngindir. Vəhşi heyvanlar üçün uyğun olan Göygöl Milli Parkı tülkü, canavar, donuz, ayı və maral kimi bir çox heyvana ev sahibliyidir. Azərbaycanın turistik yerlərindən olan Milli Park
ölkənin turizminə böyük tövbə verir. Şəki şəhərinin mərkəzində yerləşən və daha əvvəl Şəki xanlarına iqamətgahlıq edən məşhur bir saraydır. Azərbaycanlı memar Hacı Zeynalabdin Şirazi 1762-ci ildən 1797-ci ilə qədər inşa edilmiş mükəmməl sarayın tikisində böyük əmək sərf etmişdir. 300 kvadrat metr ərazini əhatə edən saray 10 metr yüksəklikdə, 8,5 metr genişlikdə və 32 metr uzunluqdadır. İçərisindəki işləmələrlə görənləri heyran edən və Azərbaycanın ən qiymətli tarixi yerlərindən olan Qədim Saray görülməli yerlərdən biridir.